Salamlarım izləyicilərimizi, mən Cəlilabad rayon sakini Məmmədov Samədin Qardaşxanoğlu, uzun illərdir bloger fəaliyyətimlə məşğulam. Mənim bu fəaliyyətimə görə dəfələrlə şərlənib həbs etdiriblər bu hakimiyyət məni. Sonuncu dəfə şərlənəndə, bu gördüyünüz aprel döyüşləri 44 günlük vətən müharibəsinin iştirakçılarının qosaqlığı sayəsində şərti cəzə ilə törədmədiyimiz əmələ görə 2 il 8 ay mən, 1 il 6 ay Nahid, 1 il 6 ay ESV-in törədmədiyi əmələ görə cəza alınıb. Bugünləri bizə qarşı, ailəmizə qarşı irəli sürən repressiyadan əziyyət çəkirik. 15 gün, 20 gün bundan qabaq oğlum Məmmədov Amidi öldürmək niyyəti ilə avtoqazaya salıblar. 7 nömrəli məktəbin direktoru Səidə Şükürov onu təliyinə götürüb ki, mən onu öldürtdürərəm. Öldürüblər uşağın başı deşilib, ağır vəziyyətdə xəstəxanalarda gəziyəm. Xəstəxana götürməyi, özəllərdə, evlərdə müalicə elətdiriyəm. Bu günləri də təzədəndən ölkə prezidentinə işğalı, bizə qarşı olan soyqırımı diyandırmasına çatırış eləmişəm. Yenə də təzyiqlərə məruz qalmışam. Bir müddət bundan əvvəl bu qalıb vəziyyətə Nahid, nə olub Nahid, nə məsələdir, harada döyüşübsən, nə istəyirsən bu dövlətdən, nəyə məruz qalıbsan? Özüm idmançıyam, uşaq yaşında idmanla məşğulam, aprel döyüşdə iştirakçıyam, vətən müharibəsinin qazisiyam. Mən özüm torpaq istədim, belə qazilərin hamısına düşür, veteranların, heç orada iştirak eləməyənlər hamısı alıb sahələri, hamısı onlarındır. Dədələrinin nə var, kartı var, 20-yə yaxın süpürgəsinin müdürüdür, amma heç bir xidmətləri yoxdur, nə dələ, nə bala. Mən bir dənə, yenə də deyirəm, Kərəm müəllim qəbulunda oldum, dedim, yol pulum borc tapmışam. O, dedi, narahat olma, get, dedim, bir dənə üzüyüm var, dedi, 400 mal köçürmə köçürətsən, neynə, onu köçür, o torpaq sənindir. Ona xaiş elədim, yalvardım, gör, 400 mal mənim üçün nə boydan apıldır. Dedim, bu 400 manatı qızılı sələm qoyub götürsəm, versəm, torpaq mənim olacaq. Dedi, ged, mən tapışırmışam. Gəldim, o torpaq, bu torpaq, Rafiq Cəlilov mənlə düşman çıxdı. Torpağı istədim, bəlaya düşdüm. Atamın işində qaldı, bu danışdıq, vuruşduq, yəni güclə də, bəla ilə də olsa, törətmədiyimiz əmələ görə cinayət işi almışıq. Qardaş, gedmişəm, qələt eləmişəm, 240 kilo ailə əməliyyək, zöngə kəstürdüm burada. Mənim kimi oğlara düşür, yarım pay. Söhbət ondan gedir, tapdıq, yev yuxarıdansa, nisiyə də olsa. Söhbət qurban payına gedir. Bəli, qurban payına sənin bizə qoyduğun dəyərdən necə ki, biz canfəşanlıq elədik, könüllü qoşulduq vətən müharibəsinə. Sənin də bugün borcun idi, maraqlanasan, bunlar kimə verildi? 20 dənə kartı cibində olan, heç bir şəxsiyyəti olmayan, nə bilim, vəzifəsi olmayan, təhsili olmayan, Quran nədən alıb, haradan alıb və əskərliyi olmayan, 20 kartı cibində olan kamxozda adamlar var, orada var, burada var. Onlar 2 kilo ilə apardı, bizim kimi oğlanlar az qaldı. Yarım kilo olsun, bizə qurban payı verilmədi. Bundan əlavə bildirim ki, bugünkü gün bizim bu apardığımız təbliğatla, işlərimizlə, istədiyimiz torpaq, iş yeri tələb elədiyimizə görə mənim bu bacım oğlu getdiki yerdə Kərəm Həsənovun bandasına, quldur bandasına rast gəlib. Uşağı görür nə vəziyyətə qoyur, mən ESV kimsən sən? Mən aprel döyüşçü, vətən müharibəsi döyüşçü, mən Bədəb ESV Reşad oğlum. Nə oldu, nə baş verdi, harada baş verdi bu hadisə? Mən getdiyim yerdə, bayaqlar, haradasa 2-3 saatin əvvəl getdiyim yerdə, töküldülər maşından yerə, 4 nəfət almadım şəxs. Əlimdə lomla, çəkizlə, məni vurdular, yıxdılar yerə. Cəlilabad hansı ərazisində idi bu? Kuruq ərazisində, dairə, cəlbut dairəsində. Bəs deyirsən, axı tətqiqatçı deyir ki, onlar tək olub, orada kamera yoxdur. Dairə, kamera var, gedib kameradan çıxardıb, baxa bilərlər. Nə istəyirlər bunlar sənə, nəsə və niyə döyürlər sənə? Bunlar nə istəyəcək? Biz çünki biz çıxış edirik, problemimizi, dərdimizi deyirik ki, bizə döyüşdüyümüz Azərbaycan arasında, iki dəfə döyüşdüm Azərbaycanda, iki sotka torpağı versinlər, mən özümə bir iş yeri qurum ki, çünki Kərəm Həsənovun göstərişi ilə Tuvalet Mədəmizin əhədə görə bandası qurduğu əməldir. Bir rolata heç barış almışım, heç bir yerdə işləyə bilmirəm, nə də ölkədən çıxa bilmirəm. Yuxarıda yaşamağa yerimiz yoxdur, aşamada yaşamağa qoymurlar bizi. Yəni, veriblər bütün imtiyazları, əsgər yedməyənə, yanlara çəkiblər idmansı, yox, mənə döyənlərə idmansılar damışı ki, bax ki, veriblər imtiyazlara, bax... Nə iləyirsən o medalları? Medalları iləyirsən, verirəm medalları, bax, soxun, Kərəm Həsənov, apar sox, o yaratdığım bandanın, Rafiq Cəlilovun, Qalib Xudabərdiyev, qardaşım var ki, gözünə soxun, verin o döyüşməyənlər var, mənə döyüşməyənlər. Bəqə, niyə öldürürsünüz? Biz sizlər nə istəyirik? Biz deyirik ki, torpaq verin, yaşa, vermişsiniz, cəhəlləmə verin, görə verin. Uşağı nə hala qoyublar? Səbər, göstər bu vəziyyəti. Bir saat ola, bundan qabaq olub, bax. Bunun sən də bağışla, pis yerlərində, çox bərabər yerlərində ağır, çəkizin yerləri var.
Birdən bir daha deyəm, Ayxan Əliyev, Cəlilabadda açıq terror baş verir. Ailəyə qarşı genosid hərəkət var. Bunlara sondur, bizə nəriyəsə hərə getmək istəyirsiniz, niyə deyək? Ölkədən çıxmaq istəyirik, buna şərait yarasınlar ki, biz ölkədən çıxayıq. Çünki burada bizi yaşamağa qoymurlar, quldur bandaları, vəl burada imkan vermirlər. Ya da ki, böyük yerimiz yoxdur, taxtada yerimiz var, balacaq, hamımız da burada yaşıyoruz. Gözə gəlin, gündə birimizi vurmağa əzməyə ehtiyac yoxdur. Hər ay birimizə suqat etsin, evimizə zəhəri balı göndərsiniz, məqlim maşınımızı vurdurursunuz, onu bir tüpür. Qoymuşsunuz yaşamağa, qardaş benzin tökün, yandırın bizi, məhv olub gedək. Onu siz də sizin apardığı siyasət bölüşün, bütün qazları məhv eləsin. Çünki sizə maneçilik törədir. Ya da ki, bir şərait yaradın, biz ölkədən çıxayın. Yığın başınızı əsgər getməyənləri, şərəfsizləri, qeydətsizləri özünüz kimi yaşayın burada. Elə məsələr sonunda nə eləmək istəyir? İntihar, intihar. Onsuz da bunların məqsədi olur ki, bizi sıxışdırsınlar, intihar eləsinlər, biz özümüz intihar. Harada eləyəcəksən o intiharı? Biz Heydər Əliyevin heykəlinin yanında, çünki onun qurduğu dövlətdir, mən də orada. Mən də o dövlətin döyüşçüyəm, iki dəfə döyüşmüşəm, bürlü səhətlində dönmüşəm, mənə pis gəlir ki, hansı əsgər getməyə şərəfsiz, kiminsə sözü ilə, bandanın sözü ilə gəlin məni cəmatın sizə döyür, mənim şərəfimi layiqlıqımı alçırırlar. Bu nə hərəkət, bu nə şərəfsizlikdir. Bax, sizə gözləyirəm, ha? Burası da kişinin deyiləti olar, namusu olar. Kişi kişiyə bu hərəkət edilməz. Dövlət Təhlükəsizlik Xidməti Əli Nağıyevə deyəm. Cəlilabadda terror var. Terror